25-27 sentyabr tarixlərində Bakıda 3-cü Adex 2018 Azərbaycan Beynəlxalq Müdafiə Sərgisi keçiriləcək. Bu ilki sərgi dünyanın 29 ölkəsini təmsil edən 224 şirkəti bir araya gətirəcək və Bakı Expo mərkəzinin 3 pavilyonunu eləcə də açıq havada yerləşən meydançasını əhatə edəcək. Adex 2018 sərgisində Azərbaycan, Belarus, Fransa, İsrail, Pakistan, Rusiya, Serbiya, Türkiyə, Ukrayna və digər ölkələr öz milli qrupları ilə çıxış edirlər. İştirakçılar arasında Bolqarıstan, Çin, İtaliya, və Niderland Krallığı və digər ölkələrin müdafiə sektorunu təmsil edən aparıcı şirkətlər də yer alır. Son dəfə biz Parijdə keçirilən sərgidə artıq 260-dan artıq məmulatla çıxış etmişdik. İnanıram ki, bu sərgidə bu say daha da artıq olacaq. Tufan zirehli maşınına maşın nümayiş etdiriləcək. Bilirsiniz ki, zirehli maşınlar ümumiyyətlə maşınların istehsalı böyük bir zəhmət və konstruktiv işlər tələb edir və maşın artıq nümunəsi hazırdır. Bu sərgidə də o təmsil olunacaq və göstəricilər onu göstərir ki, artıq son sınaqlar qalıb onları keçəndən sonra yəqin ki biz onun istehsalına keçəcəyik.